Salam değerli futbol severler, değerli Qarabağ severler, ekrana yaxın oturun. Təbii ki, Qarabağ azarkeşleri için əsas maraqlı olan məqam Qarabağın hazırki durumu ve yeni transferler ve Qarabağdan ayrılan futbolçulardır. Bu barədə bu verilişdə sizlere məlumat verəcəyik, değerli dostlar. Təbii ki, keçən il Qarabağ komandasının Çempionlar Ligasının qrup mərhələsinin bir addımlığında Viktoriya Pilsenə məğlub olması, sonra Avropa Ligasının qrup mərhələsində son oyunda belə deyək, son anda Konferans Ligasına düşməsi, Konferans Ligasında playoff mərhələsində yenə də gözlənilmədən azarkeşlərin gözləmədiyi halda belə deyək, məğlub olması və bunun fonunda Qarabağın bir neçə vacib futbolçularının Qarabağdan ayrılması təbii ki azarkeşləri narahat elədi. Dəyərli dostlar, yəni Kadi Borges'in ayrılması, İbrahim Vardjin'in ayrılması, ondan öncə Patrik Andrade'nin və s. ayrılıqlar təbii ki Qarabağın oyuna təsir etdi. Bu məqamlar bəlkə də Qarabağın qrup mərhələsindən növbəti mərhələlərə yüksəlməsinə mane oldu. Bəs bugün Qarabağın vəziyyəti necədir? Bu barədə sizlərlə həm söhbət olacaq. Qarabağın ekranda gördüyünüz futbolçularından ondan yuxarı futbolçunun Qarabağdan ayrılmaq ehtimalı var və yaxud Qarabağın yola salacağı futbolçular var. Bunlar barəsində sizlərə məlumat verəcəyik. Bütün bu məlumatları sizin nəzərinizə çatdırmazdan öncə hər birinizdən videonu bəyənib şərhlər bölümündə futbolçular barəsində öz fikirlərinizi yaza bilərsiniz. Hansı futbolçular Qarabağdan getməlidir? Qarabağın hansı mövqeyləri daha zəif təsir bağışlayır? Hansı mövqeylərə transferlər olmalıdır? Bu barədə öz fikirlərinizi yaza bilərsiniz. Həmçinin sizlərə təqdim etdikcə Qarabağdan ayrılmaq yolunda olan futbolçular təqdim etdikcə siz də öz fikirlərinizi yazın ki, bu futbolçu Qarabağda qalmalıdır yoxsa ayrılmalıdır? Və mən verilişə keçid almaq istəyirəm. Dəyərli dostlar, ilk öncə son günlər daha çox gündəmdə olan Abdullah Zubirdən danışmaq istəyirəm. Qarabağ komandasının hal-hazırda mən düşünürəm ki, ən yaxşı futbolçu Abdullah Zubirdir. Ən optimal vəziyyətdə. Uzun müddətdir Abdullah Zubir özünü zədədən qoruya bilir, zədələnmir. Əsas futbolçunun yaxşı tərəfi bax budur. Abdullah Zubir zədələnmir və oyununda da eniş hələ ki hiss olunmur, yaxşıdır. Son yoldaşlıq görüşündə Qalatasaray ilə görüşdə də özünü yaxşı tərəfdən göstərmişdi və Qalatasaray azarkeşləri də Abdullah Zubiri Qarabağın Azərbaycanın Muhammed Salahı adlandırdılar və rəhbərlikdən məhz Abdullah Zubiri transfer etmək istəyirdilər. Təbii ki, Abdullah Zubiri istəyən klublar çoxdur. Abdullah Zubir 5 illik artıq Qarabağda oynayır. Ehtimallar var ki, Qarabağ komandası artıq Abdullah Zubirin satışından vəsait qazanmaq istəyəcək. Çünki 5 ildir artıq Qarabağın heyətində çıxış edir və bundan sonra artıq yaş elə bir yaşdır ki, bundan sonra artıq karyerasında eniş başlayacaq. Qarabağ komandası isə bu eniş başlamamış. Yəqin ki, Abdullah Zubiri satıb gəlir əldə etmək istəyəcək. Hal-hazırda 31 yaş var. Ancaq onu da qeyd edim ki, Abdullah Zubirin milliləşdirilməsi məsələsi də var AFFA tərəfindən. Əgər milli komanda çıxış edərsə, ola bilsin ki, Qarabağda da yoluna davam edəcək. Yəni, deməyim odur ki, bu futbolçu əslində Qarabağın ehtiyacı çoxdur. Sadəcə, yaxşı təklif olarsa, Kadi Borges kimi, İbrahim Vardjin kimi, əminəm ki, Qarabağ komandası bu futbolçunu da sata bilər. İkinci, Qaspar Panadero. Bəlkə də çoxlarınızın heç tanımalığı bu futbolçu Qaspar Panadero. Qarabağın futbolçusudur. Transfer olunandan sonra cəmi 1-2 dəfə Qarabağın çempionat oyunlarında meydanda göründü. Daha sonra deməli, Kiprin AEK Larnaka klubuna icaraya verildi. Daha sonra oradan geri döndü. Ancaq, dəyərli dostlar, 2024-cü ilin İyunun 30-una qədər müqaviləsi var bu futbolçunun Qarabağla, amma heç bir faydası yoxdur Qarabağa. Qarabağ komandası bu futbolçunu yola salmağa çalışır. Əgər klub taparsa Qaspar Panadero, Qarabağ komandası bu futbolçu ilə yolları ayıracaq. Növbəti Rahil Məmmədov, dəyərli dostlar. Mən düşünürəm ki, bu futbolçu əslində Qarabağda hələ potensialını üzə çıxara bilməyib, amma verilən məlumatlara görə ola bilsin ki, bu futbolçu Zirə komandasına keçid eləsin. Hər halda qarşılaşı günlərdə görəcəyik. Rahil Məmmədovun da yaşı kifayət qədər çoxdur.
Yox, 27 yaş var, yaxşıdır əslində, futbolçu hələ yaşlanmış demək olmaz. Rahil Məmmədovun da Qarabağdan ayrılma ehtimalları yüksəkdir. Bunun əlavə Abbas Hüseynovla Qarabağ komandası yeni müqavilə hələ ki bağlamayıb. Bilirsiniz, uzun müddətli zədəsi var Abbas Hüseynovun. Bu ilin iyun ayında, artıq aprel ayıdır, aprel, may, iyun. 2 aydan sonra bu müqavilə müddəti bitir Abbas Hüseynovun. Hələ ki yeni müqavilə bağlanılmayıb və onun Abbas Hüseynovun sağalması da yəni ki bir müddət çəkəcək və düşünürəm ki artıq Qarabağ komandası ola bilsin ki Abbas Hüseynovla yolları ayırsın. Bu ehtimallar var. Dəyərli dostlar, Ramil Şeydayevin Qarabağdan ayrılacağı deyilir. Ümumiyyətlə bu futbolçular barəsində siz də fikirlərinizi yazın. Sizcə Ramil Şeydayev məsələn Qarabağa nə qədər vacibdir? Abdullah Zubir, Qaspar Panadir, Rahil Məmmədov, Abbas Hüseynov və digər bir qədər sonra adlarını çəkəcəyim futbolçular. Ramil Şeydayevin Rusiya Premier Liqasına çıxış etməsi gündəmdədir. Türkiyə klubları da təbii ki Ramillə maraqlanırlar. Eyni zamanda Neftçi komandasında Ramil Şeydayevlə maraqlandığı deyilir. Hətta rəhbərliyin israrla Ramil Şeydayevi transfer etmək istəyi olduğu deyilir. Ancaq aldığım qeyri-rəsmi məlumatlara görə Ramil Şeydayev Rusiya Premier Liqasına çıxış etmək istəyir. Çünki ailəsi də Rusiyadadır və Lokomotiv Moskva komandasında çıxış etmək şansları var Ramil Şeydayevin. Ola bilsin ki, Ramil Şeydayev də Qarabağdan ayrılsın. Hər halda rəsmi məlumat olan kimi sizin nəzərinizə çatdıracaq. Dəyərli dostlar, burada artıq Bədavi Hüseynovun Qarabağdan ayrılacağına o qədər inanmıram mən. Ancaq belə bir məlumatlar var ki, artıq Qarabağda gəncləşdirmə siyasəti aparacaqlar və artıq yaşlı futbolçular yavaş-yavaş başqa klublara keçid alacaqlar. Bədavi Hüseynovun isə mən hələ Qarabağın heyətində olacağımı düşünürəm. Ona görə də bu barədə çox geniş danışmaq istəmirəm. Bundan əlavə eyni düşüncədə olduğum futbolçu, məsələn, Qara Qarayev var. Qara Qarayevin də Qarabağdan hələ bu il, yəni ən azı bu il ayrılacağını düşünmürəm. Baxmayaraq ki, deməli, Qara Qarayevlə də müqavilə hələ uzadılmayıb. Eyni zamanda Bədavi Hüseynovla da hələ müqavilə uzadılmayıb. Müqavilə müddətinin bitməsinə 2 ay qalıb bu futbolçularla. Hələ ki, Qarabağ komandası bu futbolçularla müqavilə müddətini uzatmayıb. Və bəlkə də artıq yaşlı futbolçularla yavaş-yavaş yolları ayrılmağa hazırlaşır. Bu futbolçularla hansısa biri ilə yollarını ayıra bilər. Qara Qarayev, Qarabağa nə qədər vacib futbolçudur, qalmalıdır, getməlidir, bu barədə fikirlərinizi yazın. Eyni zamanda Richard Almeida ikinci baharını yaşayır, həm milli komanda, həm Qarabağda yenidən özünü doğrultmağa başlayıb. Bir eniş yaşamışdır Richard Almeida. Ancaq onun da müqavilə müddəti, bilirsiniz, bir illik müqavilə bağlamışdı, yeni müqavilə artırmışdı Qarabağ komandası 2023-ün, yəni bu ilin iyun ayının 30-unda. 2-3 ay sonra müqavilə müddəti bitir. 34 yaşlı futbolçu ilə yeni müqavilə bağlanacaqmı? Bax, bu da sual altındadır. Məncə artıq ola bilsin ki, bu ilki performansına görə bir ildə əlavə müqavilə bağlansın. Amma Risar Almeida ilə artıq yavaş-yavaş yəni ki, yollar ayrılacaq növbəti bu il və ya növbəti ildə. Və komandanın kapitanı Maksim Medvedevdən də elə bu mövzuda danışmaq olar. Maksim Medvedev də kifayət qədər artıq yaşlanıb. 33 yaşı var və onun mövqeyində çıxış edən yaxşı futbolçu var. Söhbət Marko Vešović-dən gedir. Mərkəzdə də kifayət. İndi hal-hazırda Maksim Medvedev sürətli hücumlara qoşulmaqda yaşla bağlı çətinlik çəkdiyinə görə Qurban Qurbanovun mərkəz müdafiəsinə çıxış etdir. Amma boy imkanları, həmçinin artıq yaş onun mərkəz müdafiəsi kimi də digər mərkəz müdafiəçilərdən geridə qalmasını sağlayır, belə deyə bilərik. Və Maksim Medvedevdən də artıq komanda yollarını ayıra bilər və yaxud Maksim Medvedevə ola bilsin ki, komandada başqa bir vəzifə verilsin. Maksim Medvedev komandada qalacaq, amma başqa bir vəzifə icra edəcək. Futbolçu kimi düşünmürəm ki, yoluna davam etsin. Növbəti bu il və ya növbəti ildə artıq onunla yollar ayrılacaq. Filip Ozovic, dəyərli dostlar, Filip Ozovic artıq qeyd edək ki, onun mövqeyində diqqətlə baxsaz burada Filip Ozovic'in yanaşı Yasin Benziya var, yeni transfer, Leandro Andrade var,
Və gənc İsmail İbrahimli də gəlir bu mövqeyə və ona görə burada Filip Ozovic'in şansları artıq yavaş-yavaş az görməyə başlayır. Mən razıyam ki, Filip Ozovic hal-hazırda bu 4 futbolçunun içində ən yaxşı performans göstərə biləcək futbolçudur, amma zədələr baxımından milli komandamızın üzvü, vaxtikən Xorvatiya milli komandasına dəvət olunmuş Filip Ozovic artıq belə deyək, öz mövqeyindən sıxışdırılıb çıxardıla bilər. Çünki zədələr artıq onun işinə mane olur, dəyərli dostlar. Və Leandro Andrade daha çox aktivdir. Amma zaman-zaman düşünürəm ki, yeni transfer Yasin Benziya həmin mövqeylə möhkəmlənə bilər. Və bunu anlayan Filip Ozovic də daha yaxşı təklifləri dəyərləndirmək fikrindədir aldığımız məlumata görə. Və yəni, Filip Ozovic də Qarabağdan ayrıla bilər. Bu 10 futbolçudan başqa, dəyərli dostlar, qeyd edim ki, burada Elvin Cəfər Quliyevə də bir çox klublardan deməli təkliflər var və Elvin Cəfər Quliyev də ola bilsin ki, Qarabağdan ayrılsın. Əgər yaxşı təklif gələrsə, Qarabağ komandası yəqin ki, yox deməyəcək Elvin Cəfər Quliyev. Eyni zamanda həmin mövqeydə çıxış edən Toral haqqında da tez-tez xəbərlər eşidirik dəyərli dostlar. Toral da bəs Qarabağdan ayrıla bilər, əgər yaxşı təklif gələrsə. Ondan əlavə Marko Veşovic və Marko Yankovic barəsində də tez-tez xaricdən təkliflərin gəldiyi barədə xəbərlər yayılır. Ola bilsin ki, yəni bu futbolçular da ayrıla bilər. Hal-hazırda bu futbolçularla bağlı hər hansı bir məlumatım yoxdur. Sadəcə yəni qeyd etmək istəyirəm ki, bu futbolçular tez-tez təkliflə gəlir. Burada Julio Ramon'un öz performansını yüksəltdiyini qeyd edə bilərik. Həqiqətən çox yaxşı təsir bağışlayır və o vaxtı Patrick Andrade'nin əvəzinə transfer olunmuşdu bu futbolçu və Qurban Qurbanov hətta demişdi ki, Patrick Andrade'dən əvəz edə biləcəkmi sualına? Qurban Qurbanov belə cavab vermişdi. Mən ondan zəif təsir bağışlayacağını düşünsəm, heç transfer etməzdim. Və artıq Julio Ramon doğrudan da Qurban Qurbanovun yavaş-yavaş ümidlərini doğruldur, dəyərli dostlar. Amma onu da deyim, hansı futbolçu ki başlayır yaxşı oynamağa, Qarabağ onu belə deyim, müştəri çıxan kimi satır. Belə dəyərli dostlar, bu verilişlik də bu qədər. Növbəti verilişdə görüşmək ümidi ilə sizlərdən sağollaşmazdan öncə bir daha videonu bəyənməyi və kanala abunə deyilsinizsə, Azərbaycanın ən aktiv ən aktiv idman kanalına abunə olmağınızı rica edirəm. Və növbəti verilişdə görüşmək ümidi ilə deyərək sizlərlə sağollaşıram. Hələlik.